qarış-qarış gəzmirsiniz. Yəni belə təsəvvür yaradır sizin sosial şəbəkələrdə o səhifələriniz. Teymur demiş, nə işiniz var idi orada? Demək olar mı? Afrikaya gedəndə həmişə birinci bu sualı vermək istəyir. Çünki var belə entuziastlar, həvəskarlar, axtarırlar. Məsələn, bizim qolamız olmuşdu Ələkbər, fotoqrafdır, tanınır. O, məsələn, xarici səfərlərə gedir, ancaq belə egzotik yerlərə gedir. Onun fikri zikri heyvanlara baxmaq, onların şəkillərini çəkməkdir. Onun adamları yox, heyvanları maraqlandırır. Siz deyə Afrikaya gedirsiniz. Salam, sabahınız xeyir. Afrikaya əsasən mən iş fəaliyyətim, peşəkar iş fəaliyyətim üçün səfərə gedirəm. Və təbii ki, hər səfərimdə zamanını, xeyli zamanımı ayırıram. Üzr istəyirəm, siz peşəkar olaraq nəçisiniz? Mən qida mütəxəssisiyəm. Dünyanın fərqli ölkələrində qida emal məhsələrini audit edirəm, yoxlayıram. 18 Afrika ölkəsində xeyli fabrikalar... Afrika konservlərini siz baxın. Təxminən, yəni belə bir təəssürat oyandı. Beynəlxalq şirkətlərin, böyük şirkətlərin... belə deyək ki, keyfiyyətə və ətraf mühitin əməyin təhlükəsizliyi bu sahədə texnika auditlər olur. Əsas sualınıza cavab versəm, belə deyərəm ki, hər səfərim, iş səfərim zamanı təxmini 3-5 gün ayırıram və bu 18 Afrika ölkəsinə getdiyim 18 Afrika ölkəsinə bir xeyli şəhərlərdə olmuşam, xeyli maraqlı yerlərdə. Mənə maraqlıdır, yəni Azərbaycan mütəxəssisi bunu Azərbaycan üçün araşdırır, yoxsa bir beynəlxalq təşkilatı? Azərbaycan indi film konservisi necə olacaq? Əsasən orada bilinir. Məsəl üçün, belə siz doğru vuruşuz. Yəni, Afrika deyəndə filmlərdən, çizgi filmlərindən bizim üçün cəngəlliklər ilk öncə düşünür. Təbii, cəngəlliklərlə dolu olan bir qitədir Afrika. Eyni zamanda da, yəni Afrikada da yaxşı inkişaf etmiş ölkələr var. Mən Cənubi Afrika, Johannesburg. Mən ilk dəfə Johannesburg'a gedəndə elə bildim ki, Washington havalimanlıymışam. Ölkə düşmüşsən, şəhərə gedirəm. Mən hələ də fikirləşə bilmirəm ki, mən Afrikadayım. İlk dəfə getdiyimdə mən Johannesburg'a getmişdim. Məsəl üçün, Swaziland'dan biraz öncə bəhs edildiniz. Swaziland çox maraqlı bir yer, yəni. Təbii ki, var. Bugün çalışacağım Tanzaniya haqqında da danışam. Dar es Salaam maraqlı bir yerdir. Şəhər strukturu, şəhər infrastrukturu mövcuddur. Təbii, cəngəllikləri də var. Ancaq şəhərləri də, yəni çox inkişaf etmiş şəhərlər olan, bugün əgər biz, məsəl üçün, baxsaq, görərik ki, hal-hazırda Qanada böyük inkişaf getməyə başladı. Orada neft tapıldı. Ona görə Akra hazırda happening place deyirlər. Yəni, hər şeyin baş verdiyi insanlar iş üçün ora gedirlər. Böyük iş imkanları, biznes imkanları var və çox gözəl şəhərlər, çox yaxşı otellər də var Afrikada. Azərbaycanda bir uşaqlıqdan yadımda da bir çoxları o bizdə bir ənənə var axı, Sovetdən qalmış bütün dünyanın ölkələrinin paytaxtlarını tanımaq, bilmək və s. Belə bir yarışlar olanda həmişə böyük fəxrlə və belə də xüsusi bir şey sayılır. Mən Madagaskarın da paytaxtını bilirəm, çünki qəribə səslərdir. Bu Antananarivo nətər yerdir? Antananarivo çox maraqlı bir yerdir. Hətta orada bir dənə şəhər var, Antisaranana. Yadına düşdü. Antisaranana adında bir şəhər daha var, maraqlı adım. Antisaranana. Antisaranana. Saranana kimdir görəcək Antis? Antananarivo maraqlı bir şəhərdir. Orman şəkillərim də var əslində. Bəzi filmlərdə də əslində çox önəmli kadrlar çəkilib Antananarivoda. Maraqlı bir yerdir. Ümumiyyətlə Madagaskar getməyə də, yox, çünki baobab ağaclarını görmək istəyirsinizsə, baobab ağaclarının ünvanı oradır. Lemur meymunlarının bütün çeşidlərini görmək istəyirsinizsə, təbii ki, yenə də ünvan oradır. Madagaskar cizgi filmi bizim üçün xüsusi özəldir. Vaxtı ilə ilk Azərbaycan dublajını biz eləmişik. Mən orada zebra idim. Teymur isə zürafə. Madagaskara getmək, bilirsiniz ki, Madagaskar keçmiş Fransa müstəmləkəsi olub. Ona görə frankofon olduğuna görə Fransadan oraya getişlər geniş şəkildə mümkündür. Məsəl üçün, uçuş belə eləyə bilərsiniz. Madagaskara getmək üçün Bakıdan Charles de Gaulle, oradan bir təyyarə. Eyni zamanda Türkiyə hava yolları da gedir artıq. Hətta bu haqda çox elə yerinə düşdü bunu. Deməli, mən 2016-cı ildə Madagaskardayım, səyahətim. Gitmişəm çox şahanə, lemurlar, nə bilim, baobab ağaçları, insanlarla tanışdıqlar, nə bilim, onların qəsəbələrinə gedirəm, yaxşı yeməklər, içməklər, hər şey yerində. Əvvəl-axır məmləkətə geri dönməlisən. Geri dönürəm, 16 Təmuz 2016-cı il Türkiyədəki çevriliş baş verib, Türk Hava Yolları gəlmir. Mən də qalmışam Madagaskarda, necə geri dönəm? Təsəbbür, siz dünyada hər cür çevrilişlər və inqilablar, cəhdlər və müxtəlif bu məsələlər hərəyə bir cür təsir edir. Adam Madagaskarda qalmasına səbəb ola bilər.
həqiqətən də yerləşdim qaldım Madagaskarda. Bayaq qeyd etdiniz daxili hava yolları Afrikada. Türk Hava Yollarının əməkdaşı ilə oturmuşam. Oradakı ölkə rəhbəri ilə danışırıq. Mən sizi heç cür yerincə göndərim, təyyarə yoxdur. Belə anlaşdıq, gördüm, alınmayacaq. Sabaha qədər mən də yatmamışam, baxıram oradakı hadisələr. Bizə də təsir edir, təbii ki, qardaşlarımız olaraq. Qərar araşdırdım, Mauritius hava yolları ilə bilet aldım. Çünki araşdırdım ki, Mauritiusə mən getsəm, Mauritiusdan mən Dubaya gedə bilərəm, Dubaydan da Bakıya dönə bilərəm. Bu şəkildə bir yolu var bunun. Yəni o Mavriki və Mauritius eyni şeydir. Mauritius əslində Mavriki, biz Mauriki deyirik. İngiliscə Mauritius. Biz biraz rus dilindən götürmüş variantdır. Mauritius, Mauritiusdə. Maurikidə getdim ora, bilet aldım daxili hava yolları ilə getdim ora. Mən sizə desəm ki, orada bir Azərbaycanlı tur şirkəti var. Və o adamla mən Madagaskarda tanış olmuşdum. Çox şahanə, yəni. Ha, Azərbaycanlının tur şirkəti Madagaskarda var. Azərbaycanlının tur şirkəti Mauriki də var. Özü Mauriki də yaşayır və özü ilə də Madagaskara qonaqlar gətirmişdi. Madagaskarda tanış olduq. Və mən onu aldım bizimkilərə. Onun məsləhəti ilə hər bir şeylə bu yoldaşı mən getdim Maurikiyə. Qardaş, burada problemlərdən çıx, Afrikanın bu problemli şəhərləri çox kasıb yerdir əslində Madagaskar. Və getdim Mavriki. Mavriki gedirsən, tamam, çox qonşu bir yerdir, qısa bir uçuşla. Amma bayaq qeyd etdiniz ki, gözəl şəhərlər varmı? Şahanə bir yer. Yəni, inanılacaq bir şey deyil. Baxırsan, ən aşağı səviyyəli otel Hilton-dır. Təbii ki, Hilton orada bir resortda Silk Flag deyilən bir yer var, orada qaldım. Yəni, Afrikanın içində çox yüksək lüks olan yerlər var və məsələn, mən orada şahid oldum, bir Çinli zəngin adam Çindən bir təyyarə qonaq gətirmişdi. Gələnlərin hamısı cütlüyüdü. Mauriki. Mauriki də orada oteldə onların toyuydu və bir təyyarə, özəl təyyarə ilə. Çünki mən baxdım ki, hamısı cütlüklər hər tərəfdə. İnana bilmədim, bu nə məsələdir belə. Reception-dan soruşam, deyir ki, burada çox zəngin bir Çinlinin toyudur və sadəcə bura qohumlarından cütlüklər gətirib dostlarına. Ümumiyyətlə, müxtəlif qurumların, belə deyək də, rəhbərlərinin yığıldığı bir yerdir bildiyim qədər oran. Mavriki-də bir öncə qeyd etdiyimiz Svazilənd, bəli, dünyada çox zəngin insanların böyük belə barələrində hər zaman fərqli düşüncələr olduğu, yəni belə sirli olan bu insanların. Məsələn, sekta və s. kimi anlayışlar ya da düşün. Bəli, bunların Afrika üçün onların yığışdığı yerlər. Mənə bağışlayın, siz niyə belə qorxu-qorxu danışdınız? Kimə qarşısınız? Konkretləşdirmək. Siz deyirsiniz ki, Maurikidə masonların iclası olur. Tək ki, masonların deyil. Mən iştirak eləməmişdim, amma deyil. Yox, bir dəqiqə, bir dəqiqə. Təmiz deyil, mən qorxmuram, deyil. Ya elə deyilir, tək masonlardan deyil, ümumiyyətlə böyük korporasiyaların şirkətlərinin doğru görüşləri tez-tez olur. Hı-hı. Afrikanın çünki ən uyğun yeridir. Bütün Svazilənd bu arada oradakı otellərin əksəriyyəti golf əyləncə mərkəzləridir. Yəni burdan bəlli olur ki, insanlar bura ciddi insanlar bura, yəni çox zəngin insanlar gəlirlər. Bəli, çox varlı və önəmli adamlar. Amma Madagaskara yox. Madagaskara yox. Madagaskara. Nə var? Madagaskarın nəyi geri qalır? Nədir problemi Madagaskarın? Madagaskar ümumiyyətlə kasıb bir ölkədir. İqtisadiyyatı, yəni çox ciddi bir iqtisadiyyatı yoxdur. Ancaq Madagaskarın... Mən belə eşitmişdim ki, üzr istəyirəm, sahilində Madagaskarın çox ucuz qiymətində torpaqlar satırlar xarici vətəndaşlara, kimisi gelsin, alsın. Düzdür, öyle bir şeylər var Madagaskarda, amma eyni zamanda Madagaskarda yəni bu daşqaşlar deyiliksə, olmayan daş yoxdur orada, olmayan. Mən sadəcə orada o qədər çox daş çıxır ki, ölkədə fərqli. Mən məsəl üçün bir çərçivə gətirmişim, içində 100-ə yaxın fərqli daş var. Yəni bildiyimiz topazdan tutmuş, zümrüddən tutmuş, nələr-nələr. Orada məsəl üçün ağaclar, o qədər fərqli ağaclar yetişir ki, bu baxımdan yeraltı sərvətləri çox zəngindir. Yerüstü sərvətləri də zəngindir. Məsəl üçün turistlər çox gedirlər ora, orada çox ekzotik meyvələr var. Amma ümumiyyətlə kasıbdır da ölkə. İqtisadiyyatı indi hansı səbəblərdən çox dəqiq araşdırmamız. Nə düzgün idarə etməmək böyük ehtimalla da. Əgər hər şey var və kasıbsansa, böyük ehtimalla idarə etmə nəzər əyridir. Bunun ayrı bir də küçədə gedirsən, ayağındakı ayaqqabını yanındakına satır. Sonra da sənə gəldik ki, sənin ayaqqabını satdın, çıxartdın ayaqqabıları. Bunun ayrı. Mən sağ olsun ayaqlarını satmadığı üçün. Həqiqəti deyirəm. Mən telefonunu əlinə istifadə artıq qorxutmaq yoxdur. Telefonu yaxınlaşırsan ki, sənin telefonunu satdın bu adama ver. Bu qədər. Yəni verməlisən həqiqətən. Bu məsəl üçün Nairobiyə bunu deyə bilərik. Məsələn Johannesburg baxmayaraq çox inkişaf etmiş, çox gözəldir belə falan, amma həqiqətən çox riskli bir yerdir. Amma mən bunu Madagaskarda hiss eləmədim. İnsanlar çox mülayim, insana qarşı xoş münasibət göstərir. Hətta məsəl üçün mən xatırlayıram, bir xeylaq şirniyyatlar var idi, kiçik uşaqlara paylayırdım, böyüklər yaxınlaşırdılar ki, Monsieur Bonbon, Fransız, yəni
sanat bize de o konfetten verin, böyle şirinyatlardan bize de verin. Çok kasıtlar. Yani böyle insan, böyle küseden kesen insan birine hediye bir şeker verdiğini gördüğün zaman senden yakınlaşıp o da özü için isteyecek kadar kasıtlar. Bizim gördüğümüz ülkelerde, bizim çok zaman seferlediğimiz ülkelerde orta tebegeler var. Aha. Ama mesela için Afrika'da bazı ülkelerde, hususen de Madagaskar'da orta tebege çok azdı. Ya var çok zenginler, lüks villalarda yaşayanlar, araziye girirsen, çünkü orada bir neferin de konağı olmuştum ben. Girdiği araziye çok süper, şahane, kapıda bir 5 tane kullukçu, muhafizetçi, her şey, yani yüksek seviyede. Yani onların o yüksek seviye dediğimiz, bizim normal seviye olarak kabul ettiğimiz, tamam her şey tamamdı. Ama bir de kasıpların olduğu bölgeye gelirsen, yani tabii ki arazide elektrik yoktu. Yani Afrika'da çok meşhurdu. Bu kontrastlı da çok. Çok kontrastlı ve küçük mesela için monitör ölçülüğünde solar paneller var her evde. Biraz insana inkişafçı mı gelir ki burada ancak bu insanların mesela için pulu ancak bir tane küçük solar paneller çatır evin üstünde yerleştirir. Mobil telefonunu onunla şarj edilir. Ondan sonra evinde bir tane akşam lamba yanar. Yani tamamen büyük bir kent. Böyle bakırsan ki alternatif enerji mənbəyindən istifadə edilir ama ki bu... Ama adam komada yaşayır. Hə, olma, başka mənbəni sadece. Alternatif değil, orada alternatifsizdir bu. Böyle başa çıkıyor, yine başka variantı yok. İsmi olarak alternatif enerji mənbəyi sayılır. Yani insanlar məcbur olarak, yani bakırsan ki 500 tane aile olan bir kentin elektrik sistemi yoktu. Yani elektrik kofrağı yoktu burada. Veyahut da təbii qazdan heç danışabilmeli. Təbii ki, böyle bir sistem yoktu orada. İnsanlar da suyu Afrika'nın, ben Instagram'da paylaşım edeyim, her zaman derim Afrika'nın sarı bidonları. Sarı 20, 10 litrelik, 20 litrelik böyle insanlar görürsen ki, herkes onlarla özlerine su daşıyırlar, evlerinden su getirirler. Mesela çünkü bu kontrast çok, çok böyle, çok çetindi bunu görmek. Yani dünenler ben oturup evinde çörek yediğim adamın oradan çıkırsan, gelirsen, yani o kasıpçılığı biz tabii ki şu anda bu ülkemizde bile görebilmeliyiz. Hindistan'da görmek olur, bazı başka ülkelerde, ama bu Afrika'da, hususen de Madagaskar'da ben bunu gördüm ki, yani çok büyük bir insanın demek olar ki 100 litre suyu yoxdur bir yerdən götürsün. Məcburdurlar kilometrlərlə getsinlər. Ümumiyyətlə Afrika üçün qadağı olan bəzi şeylər var. Bunu bir səfərə gedən bir turistin başa düşməsi lazımdır ki, tanımadığın ərazilərə getməmək lazımdır. Yəni tanımadığın ərazi dediyim, məsəl üçün Madagaskardayam. Antananarivo yaxşı bir yerdir. Ya heç nə olmaz saat 2-də belə mən istədiyim kimi harasa tək başına gedim. Yani bir şey anlamak lazımdır ki, herkes siyahdır, sen beyazsan. Yani onlara göre de kismet. Yani ilk önce herkes seni müəyyən edir. Yani seçilirsen. Ağ adamsan, belə deyək. Ağ adam olduğuna göre sende böyük ehtimalla pul da var. Ve orada da içeri kasıplık olduğuna göre sen problemle karşılaşabilirsin. Bu Afrika'da bunu anlamak yani çok çetin olmamalı. Ona göre gittiğin zaman çalışmalısan tur şirketleriyle veya da tanıdığın insanlarla bir yere. Ben düzdür, mesela çünkü bu yakınlarda Etiyopya'ya gitmiştim. Qəbilələrin yanına, ancaq öz başına tək getməməlisən. Ya bütün Afrika üçün keçərli bir qayda var və bu Madagaskar üçün də keçərlidir. Efiopiyalı qəbilələrin yanına niyə getmişdiniz? Gəzməyə, yəni maraqlıydı sizə olan və nə gördünüz? Marağınızı təmin elədiniz, yoxsa getdiniz, gəldiniz ki, əşi. Bəzən çünki deyirlər ki, müxtəlif Afrika ölkələrində də bu ənənə var. Əslində belə qəbilələr artıq qalmayıb. Yəni bu cür yaşayan qəbilə yoxdur reallıqda. Yəni belə deyək də səhnədir. Bir insanlar güya belə yaşayırlar, onlara elə turistləri gətirib bu pul qazanmaq üçün adamları elə geyindirib, elə komaları dikiblər, onlar işə gələn kimi səhər ora gəlirlər, turistlər gəlib onlara baxır, onlar da axşam çıxıb gedirlər evlərinə. Yəni bu təəssürat sizdə oyanmadı? Yox, yox, tamamən. Çünki Etiyopiyadakı bu qəbilələr Omo vadisinin kənarında 16 qəbilə var. Ümumiyyətlə 80-dən yuxarı sayda qəbilə var Etiyopiyada. Omo vadisinin kənarında yaşayanlar, bunlar cəngəllikdə yaşayırlar, yəni Mago Milli Parkın ərazisində də sadəcə bir neçə saat gedirsən ki, o qəbilələrin birini görəsən. Onların həyat tərzidir. Kənardan da izləyə bilərsən, yaxınlaşa da bilərsən. Şov tamamən deyil. Və insanlar, yəni 10 min adam paltarsız gəzirsə, yəni... Onlara bağış yatdırmaq olar. Olmaz, yəni daha doğrusu işləsəydilər. Yəni adam, məsəl üçün, Mursi qəbiləsi 10 min nəfərlə hamısı paltarsız gəzir. 10 min adam görürsən sadəcə, yəni... Bu 10 min adamın tamamını orada toplamaq çox çətin olardı. Yəni insanlar heyvandarlıq, normal həyat tərzlərində yaşayırlar. Yəni komaları bir deyil, iki deyil, yüzlərlə komalar var. Yəni belə bir səhnə bəlkə Hollywoodda falan ola bilər. Ancaq yox, normalda bu əslində dünyada dinlənir. Qorxuludurmu onların içinə girmək? Mursi qəbiləsi bir balaca təhlükəlidir, digərləri deyil. Çünki Mursi biraz aqressiv yanaşırlar, hamısının silahı var. 15 yaşından yuxarı hər kəsindən. Məsəl üçün siz... Efiopiyada mərkəz şəhərlərdə
silahla gəzə bilməzsiniz qadağanla bizdə olduğu kimi. Anladım. Ancaq Omo vadisinin kənarında dövlət belə onlara icazə verir. Çünki insanlar cəngəllikdə yaşayırlar. Aslan, kaplan, hər şey üstünə gələ bilər. Yəni, özünün müdafiəsi üçün ancaq silah istifadə eləməlidir. Bununla görə də 15 yaşından yuxarı adətdir. Hər bir kişinin belə deyək, orada Kalaşnikovu var. Kişin, qadın yoxdur. Qadınların yoxdur. Çünki qadınlara da mühafizəsi kişilərə tapşırır. Ona görə 15 yaşı tamam oldusa, evin artıq kişisi mühafizə onun üzərindədir. İndi anasının mı, hər soldaşının mı, bacısının mı? Al, al, avtomatı. Al, avtomatı. Qoru. Aslan gələndə vurarsın. Vurarsın. Qəbilələ, mən bunu çox araşdırmışdım getmədən öncə də ki, bilim riskli bir yer var, o bölgəyəm. Orada çox, əslində çox bir-birlərdən yaxşı dolanırlar. Yəni qəbilələr hər kəsin özü biri heyvandarlıqla məşğuldur, digəri əkin-biçinlə məşğuldur. Ona görə aralarında belə ciddi bir konfliktə yaradacaq bir şey olmayıb bu günə kimi, yəni ən azından. Və ümumiyyətlə mehribandır. Mən toya da getmişdim. Hətta orada bir toy mərasimi Instagramda görə bilərsiniz. Toy mərasimi də var, YouTube kanalları da var. Yəni çox belə mehriban şəkildə yığılırlar, qonaqlar gəlir başqa qəbilələrdən falan. Çox belə maraqlı idi əslində. Nə yeyib içirlər toyda? Yedikləri bir şeyləri görmədim. İçməyə belə deyək də pivə tipli bir şeylər içirdilər və əslində bir orada bir balaca qorxu gəldi ki, mənə bunların hamısı keflidir, əllərində kalaşnikov, hamısı qara, məndə ağ. Buradan qaçmaq lazımdır. Amma təbii ki, qorxulu deyildi. Maraqlı idi görmək bu, yəni hər zaman toya denk gəlmir turistlərə gələndə. Toyu görmək maraqlı idi. Sadəcə oradan dedilər ki, bizdə burada qonaqlar var, çox belə heç ağ adamını görməyiblər. Çox çalışın çox içəriyə belə girib narahat edəcək şəkildə olmasın. Yəni, sonuçda adamların toydu burada. Kim Tanzaniya deyilsə ki, getdim, ancaq Zanzibara getmədim. Mən sadəcə deyərəm, əfsuslar olsun, təkrar geri getməniz məsləhətdir. Zanzibar doğulun çox gözəl bir yerdir. Zanzibara mən 2000 səfərəməm, son 17-ci ilə getmişdim. Ümumiyyətlə, bilirsiniz, Zanzibar sözünün mənası ərəbcədən gəlir, zəncibi, yəni zəncilərin olduğu bir yer. Çünki ora Oman ərəblərinin uzun işğalında olmuş, onların orada inkişaf etmiş bir yeridir. Zanzibarda çox önəmli olan nələr var? Zanzibarda əlva baharat bağları deyirlər. Yəni, siz vanildən tutmuş Chanel nömrə 5-in, ilang langın, bitkinin özü belə oradadır. Yəni, dərib onu qoxlaya bilirsiniz orada. Dünyanın ən baharı, yəni zəfərandan başqa bildiyiniz bütün baharatlar, Hint, biz muskat qozu deyirik, muskat qozu, hər bir şey o bağların içindədir, girirsiniz. Məsəl üçün, orada yoldaşlar var, çıxırlar, xüsusə səndən ötəri ağaçdan Hint cevizi, kokos dərirlər, enir aşağı, kəsir sənə onun üçün, hətta onun videosu belə var. Mən orada. Sonra Madagaskar mutfilimdə görmüşsünüz, o lemurun başındakı yaşıl bir papaq var, görmüşsünüz onu? Həmən o papağı əslində orada toxuyurlar, mənim şəkillərimdən birində o papaq da var əslində. O baxanda belə maraqlı gəlir, ancaq ora gedib düşdüyündə başa düşürsən ki, nəyə görə bu mutfilimdə, bu çizgi filmində bu detallardan istifadə olunubdur. Çox maraqlıdır. Ümumiyyətlə, Zanzibar mən düşünürəm ki, gedən üçün ən azından bir həftə gəzməli olan məsəl üçün, mən baharat bağından danışdım, bir də baharat bazarı var, bir də köhnə ərəb stilində olan bir bazarlardır. Yəni, bazara girəndə bihuş olmaq sözünü mən həyatda orada hiss elədim ki, bihuş necə ola bilər insan? Buxur yandırırlar, sarı köklər, ətirlər, yəni hər bir şey təbii orada, necə deyim, yəni real ətri ilə insanların geyimləri, kecimləri, sən bir anlıq özünü Afrikada yox, bir anlıq özünü yaxın şərqdə hiss edirsən bir müddət. Və əksəriyyəti dediyim ki, müsəlman olduğuna görə bir də Zanzibarın çox önəmli orada görməli şeylərdən biri oradakı qapılardır. Zanzibarın qapıları əgər internetdə Google eləyərək baxsanız, çox yüksək, gözəl, əllə düzəldilmiş dekorlu qapıları var. Bu sanki orada böyük bir ənənə olur və hər bir qapının üzərində də böyük bizlər var, metaldan bizlər vururlar. Mən araşdırdım ki, bu qapının üstündə bu bizləri niyə vurmusunuz? Dedilər ki, bu qapını fil belə sındıra bilmir. Çünki fil gəlir vurmaq istəyir. Çünki o vaxtlar fil istifadə edilir. Mamont fil. Gəlir qapını vursun, sındırsın. Fil onu vura bilmir. Çünki üstündə böyük bizlər var, batır. Çox maraqlı. Ora gedən insanlar çox zamanda bu qapıların şəklini çəkmək üçün gedirlər. Orada bu ədəbiyyat bazarından danışdınız, bilmiyorum. Orada çay satırlar ədəbiyyat bazarında. 100% olmamış deyil. Bilmirəm, nazirə çay gedib Zənzibarın ədəbiyyat bazarına çıxıb yoxsa yox, amma biz də bax sizə hədiyyə eləyə bilərik. Mən Azərçay ilə bağlı sizə deyim. Azərçayın bəlkə də özlərinin xəbəri yoxdur. Mən Azərçayı Etiyopiya aparmışam. Instagramda onları reklam eləmişəm. Orada Etiyopiyalılar Azərçayı tərifləyiblər. Eyni şey Eritreya da baş veribdir. Ümumiyyətlə, Azərçayın özləri də bəlkə Azərçin bilmir. Mən onlar
Afrikanın çok yerine afarıram, hediye edeceğim. Çünkü Azerbaycan'ın hediye gidebilecek en çok afarıram hediye. En çok 100% bildim bunu afarım. Ben seferden önce her zaman alışverişe gelirim ve Azerbaycan'a gösteririm ki hediyelerimi aldım. Artık afarlam oradaki dostlarım. Uğurlatın. Bu defa biraz harcınız az çıksın. Biz de afararsınız. Cimimde nakit pul olmalıydı. Ben bunu bu yakınlarda Eritre'ye gidende karşılaştım. Eritre'ye gittim. Ülkede post terminal yoktu. Yani ülkede sen gidesen bank kartı götüresen böyle bir şey yoktu. Yani ödeme otelde karttan ödeme istiyorsanse bu da yoktu. Unut bunları. Yani böyle bir ülkeye gittinsen ben bu yakınlara kadar Eritreya'daki Asmara'daki en büyük otele borcum var idi. Buradaki agentli bizim tur agent o paranı ödemeye çalışırdı onlara. Çünkü gittim ben de kartlarda orada dediler ki unut kartları ne otel olarak ne ülke olarak bizde ATM sistemi kart falan yani yoktu böyle bir şey. Bankamat da yoktu, kartta borç varasa. Otelin özünde yoktu, şehirde yoktu, bankta bile yoktu. Yani Eritreya'da, bəli, Eritreya'da oydu. Yoktu. Bəli. Bank ne için döndü orada? Oradaki bank ülkeye lazım olan miqdarda şirketler için, zaten ülkede iki şirket var ümumiyyətlə. Eritreya kimi yerde sadece iki tane fabrika var, yani iki şirket var. Geri kalan biznesler çalışmıyor. Yani ülkede forex problemleri olduğu için bunlar bundan kaynaklanır. Zimbabwe'ye gitmiştim. Her zaman dediler Zimbabwe pulu, gittim bazara, gördüm ki Zimbabwe pulunu bazarda satırlar. Mesela için, bir kilo almak istiyorsan ise bir dolar verirsen bir kilodan adamlar kağıt satır sana. Resmi olarak Milli Bank'ın puludur. Sıradan çıkmış pul değil yani pul. Ama istiyorsan ise alışveriş elemek gereği onu bir sakız almak için 2-3 kilo aparıp dükkana veresen onu zaten kimse onu saymaz. Ona göre de kabul edilirler. O kadar değerden düşüp Amerikan doları istifade edilirler hazırda Zimbabwe'de. Seferler baha başa gelir. Afrika uzak olduğuna göre hiçbir zaman bir uçuşla gidebilmirsen. Yani mütlak ve mütlak bağlantılı uçuş olmalı. Bu da istenilen halde bahalaştırma seferi. Asya'da belki o kadar bizim onların yerlisi olduğunu bilinmir ama Afrika'da anında bilinir. Ağ adamdı, pulu çoktu. Eğer bir şeyin kıymeti 1 dolarsa tabii ki onlar 10 dolar satacaklar. Ve ben her zaman dostlarıma dediğim bir kayda var. Dedim ki Afrika, hususen mesela Misir'e gittinse Misir'e bildiğimiz gibi Afrika'da bir şeyi sana 10 dolar dedilerse denen 1 dolar veririm. Çünkü 2 dolar alacaksan bu şekilde. 10 dolara teklif olanı 7 dolar veririm desen 8 dolar satacaklar sana. Adeta 10 defa baha olur. 8 defa 10 defa baha olur. Afrika'da da benzer hallar başka yerlerde de var. Ancak ümumiyetle ağ adam için kıymetler yüksek olur. Getmeden önce TripAdvisor'da, Lonely Planet'te bunları çok yaxşı araştırmanız lazımdır ki sizden sadece havalimanından otele yol hakkının kıymeti 5 dolarsa sizden rahatlıkla 50 dolar isteyebilirler. Aslında orada bildiğiniz bu fixed kıymet diye bir anlayış yoktu. Bazara girirsen, sen de suvenirler falan ne istiyorsunuz almak için girirsen bazara hiçbir zaman hiçbir yerde etiket görmeyeceksiniz. Kıymet yoktu. Yani sadece soruşursan o da sana bakır, sana göre bir kıymet değil. Eğer biraz türler demiş uyanıksansa, kimle gitmişsense gelirsen önce bakırsan ona işareliysen, ondan sonra adama deyirsen ki gel onun kıymetini sorursun. Ümumiyyətlə ben uzun illerde televizyaya bakmıyorum, belə deyək ki, yani xüsusən də otellere gittiğimde her zaman söndürürüm. Çünkü əlavə məlumatdır, zaten məlumat çoxdur. Ancaq bəzən olur ki, havalimanında oturursan, gözlərirsən, belə falan. Bizim çox gördüyüm bu musiqi proqramları, bu kontestlər olur, yarışlar olur, belə. Bu Afrikada çox məşhurdur və Afrikanın həqiqətən də çox önəmli musiqiçilər oradan çıxırlar və hətta onların belə deyək ki... Freddie Mercury deyə bilərik, Tanzaniyadan. Məsələn ki, bu şəkildə oradan çıxırlar və dünyanın fərqli yerlərinə dəvət alırlar. Onların da özlərinin bizdəki məlumat, informasiya proqramları var, Afrika daxili proqramlar var, ölkə daxili proqramlar var. Yəni aşağı yuxarı belə deyirəm, deyərdim ki, dünyada ümumiyyətlə informasiya, məlumat axını eyni xətt üzrə fəaliyyət göstərir, əyləncə, ondan sonra xəbərlər. Dünyada nə varsa sadəcə olaraq onun böyük ehtimalının Afrika variantıdır, sadəcə olaraq da, həyat televiziyada da. O qədər gəzmişsiniz Afrikanı, ən gözəl xanımlar haradadır? Ən gözəl xanımlar, mən düşünürəm ki, Cape Verde deyilən bir ada var. Bura hətta Google'da baxdığınızda görmüşsünüz. Çox yaxınlaşdırmağınız lazımdır. Ən gözəl xanımlar deyən kimi, Emin'in telefonundaki reminder başladı. Nəsə belə hərəkətə gəldilər, danışdılar. Nəsə boyum telefonda xüsusi parol var. Ən gözəl xanımlar deyən kimi xüsusi nəsə çıxır orada. Ən gözəl xanımlar, mən bugünə kimi 18 ölkədə gördüyüm Cape Verde'dir. Cape Verde çox kiçik bir yerdir, amma bunun səbəbi var belə olduğunu. Deməli, bəyaz insanlar Afrika, Amerikanı qurmağa aparanda siyahları, bunların hamısını Afrikadan topluyurlar, gətirirlər Cape Verde deyilən böyük bir adaya.
Cape Verde'de bunları seçmeye başladılar. Bu adam güclüdür, bu hanım güclüdür, bu orada işləyə bilər, bu uşağı atadan, anadan, valideyni bir-birindən ayrılır. Sadəcə bildiyimiz orada seleksiya mərkəzi olur. Və bütün Afrikadan gətirdikləri insanların böyük bir qismi də təbii ki orada qalır. Öz sağlam bildikləri insanları da oradan götürürlər, Cape Verde'dən Amerikaya aparırlar. Cape Verde'də qalan insanlar təbii ki onlar bir-birlərlə qohum olduqları üçün, qan qarışdığı üçün. Mən deyərdim ki, Afrikada ən gözəl qızlar Cape Verde'dir. Yəni, görə biləcəyiniz 10 xanımın 7-sinin 8-sinin... Cape Verde hansı ölkə aid? Cape Verde özü ölkədir sadəcə. Doğru. Cape Verde deyirəm. Birinci, ha, Cape Verde. Cape Verde, bəli, Cape Verde. Bu Afrika ölkələrin adları həqiqətən adamı bəzi çoxdur. Bizi o sözlərin hamısı Ruslardan... Ən əsasən Rus ədəbiyyatından oxudu, Rusun ona görə. Cape Verde, məsəl üçün, çox maraqlı bir yerdir ümumiyyətlə. Və... Portugalca danışırlar səfərdən sonra. Bəli, Portugalca danışırlar da olur. Çünki Portugallar oranı uzun müddət işğalda saxlayıblar. Yəni, bax, maraqlıdırsa, yəni, belə deyə bilərəm ki, keyfiyyət təbii. Amma Afrikanın özündə ümumiyyətlə dəyişir. Uqandada da çox gözəl xanımlar var. Cənubi Afrikada tamamən qarışıqdır. Hər bir şey orada tam başa düşə bilmirsən. Amma belə yerli xalqın özü olan. Efiopiyadakı, hətta qəbilədəki Instagramda görə bilərsiniz xanımlar çox gözəldir. Efiopiyadan dünya gözəli çıxır, tez-tez bilirəm onu. Maveriki, bayaq, ümgülvara toxunduq, ora qayıtdı. Maveriki Afrikada yoxsa Afrika, daha çox? Yox, Afrikada və yəni, ruhu ilə, tipi ilə nəzərdə duram. Ruhu ilə, tipi ilə Afrikada təbiətinə görə insanları o qədər də Afrika demək olur. İnsanlar çünki, kimdir? İnsanları əslində siz bilirsiniz, Afrikada İngilislər, Hindistanlar çox istifadə ediblər. Yerli xalqla özləri arasında... bir kəsim yaratmaq üçün özlərli Hindistanlılar gətirmişdir. Bax, ona görə deyirəm, məndə Mavrikiyədə daha çox Asiyalılar yaşayır kimi qalır beynimdə həmişə. Çünki Hindistanlıları ora çox gətiriblər. Çox gətirdiklərinə görə o ölkələrdə, məsəl üçün, mənim orada tanıdığım Hindistanlılar var ki, soracaqsın, mənim Mavrikiyəliyəm pasportu falan, amma adam Hindistanlıdır. Yəni, Hind əsillidir. Və eyni şeyi də Mozambikdə də görə bilərsiniz. Mozambikdə bu çox ciddi şəkildə görünür. Mozambikdə də ingilislər öz araları ilə Afrikanlar arasında birbaşa təmas edib, onlara birbaşa işi gördürməmək üçün, uğraşmamaq üçün Türkiyədə isə belə konkret, onlar ortaya Hindistanlar gətirmişdir. Afrika haqqında Emin Dostyarı ilə danışırdıq, xeyli şeydən danışırdıq, amma nə qədər şey hələ qaldı, mən əminəm, gələn dəfələr danışırıq. Çox sağ olun, minnətdar gəldiyiniz üçün. Emin Dostyarı Afrikanın 18 ölkəsində olub və bugün biz Madagaskardan, Mavrikidən, Tanzaniyadan, Zənzibardan, haralardan danışmadıq. Uğurlar sizə, təşəkkür edirəm, növbət zəfərlərinizdə. Özünüzü müqayyət olun. Özünüzü qoruyun, orada gedəndə aslandan, şirdən filandan. Yəni, qoruyun, vazımsız. Hələ vazımsız. Çox sağ olun, minnətdarım gəldiyiniz üçün. Dinləyicilərimiz, Radio Antanda birinci şovunu işidirsiniz. Biz davam edəcəyik xarici rubrikası ilə efirdə. Biz isə sosial şəbəkələrdə, Facebookda və Instagramda videolarımızı, söhbətlərimizin videolarını izləyə bilərsiniz.